Salam əzizə dəyərli tələbələr, 25 dekabr 2022-ci il tarixində Master nömrəli tədris mərkəzində keçirilmiş mövzu sınav 5 imtihanının Rus dili fərni üzrə suallarının izahını sizə mən Reyhan müəllimə təqdim edəcəm. Bildiyiniz kimi xarici dildə ilk öncə dinləmə mətni olur. Bu səbəbdən gəlin həm dinləməyə qulaq asaq, həm də onun yazılı versiyasına baxaq. Если не вникать в суть явления, то можно сказать, что затмение – это временное исчезновение с небосклона Солнца или Луны. Как это происходит? Вот, например, Луна, проходя между Землей и Солнцем, полностью или частично загораживает Солнце от земного наблюдателя. Это солнечное затмение. Или Луна, совершая свой путь вокруг Земли, попадает в такое положение, что на прямой линии, соединяющей Луну и Солнце, оказывается Земля. Тень Земли падает на Луну, и она исчезает с небосклона. Это лунное затмение. Затмение случается потому, что небесные тела постоянно меняют местоположение. Полное солнечное затмение – это очень редкое и драматичное событие. Когда Солнце исчезает, небосвод темнеет, и на небе видны звезды. Воздух стремительно остывает. Вскоре от Солнца не остается ничего, кроме тонкого светящегося кольца, будто висящего в небе. Это мы видим часть пылающей солнечной короны. Древние китайские художники изображали солнечное затмение образно. На самом деле, через несколько минут солнце выходит из укрытия, и ночь снова превращается в ясный день. Этим драконом оказывается Луна, проходившая между Землей и Солнцем. Если сидеть на одном месте и не проявлять активности, то, пожалуй, можно наблюдать одно неполное затмение Солнца один раз в 2 года. Полного затмения можно прождать сотни лет. Gəlin sizə dinləmə mətninin Azərbaycanca qısa tərcüməsini deyim ki, mətni tam aydın başa düşəsiniz. Məsələn, deyir, əgər çox dərinliyə getməsək, demək olar ki, tutulma, söhbət günəş tutulması və ay tutulmasından gedəcək. Tutulma bu müvəqqəti göydə günəş və ayın yox olmasıdır. Bu necə baş verir? Məsələn, deyir, ay yer kürəsi ilə günəş arasından keçərkən bütünlükdə və yaxud bir hissə olaraq günəşin qarşısını kəsir, yəni yerdən baxan müşahidəçiyə, müşahidəçi üçün zıqarajlıdır, yəni bağlayır onu. Bu, günəş tutulmasıdır və yaxud ay günəş yer kürəsi ətrafında dolanarkən elə bir vəziyyətə düşür ki, günəş ilə ayı birləşdirən xəttin arasında yer kürəsi olur və yer kürəsinin kölgəsi ayın üzərinə düşür və o yuxa çıxır. Bu, ay tutulmasıdır. Tutulmalar deyir, ona görə baş verir ki, göy cisimləri davamlı olaraq yerlərini dəyişirlər. Ay, günəş tutulmasının tamamilə olması, yəni tamamən tutulması, bu çox nadir və dramatik bir hadisədir. Nə vaxt ki, günəş yuxa çıxır, göy qaralır və ulduzlar görsənir. Hava sürətli şəkildə soyumağa başlayır. Tezliklə günəşdən demək olar ki, heç bir şey qalmır. Sadəcə incə bir parlayan kalypso, belə dairədən başqa heç nə qalmır. Qədim Çin rəssamları günəş tutulmasını bədii formada ifadə edərdilər. Əslində, bir neçə dəqiqədən sonra günəş öz gizləndiyi yerdən çıxır və gecə yenidən aydın bir günə çevrilir. Yəni, bunu edən də aydır, bu əjdaha deyir, aydır, yer ilə günəş arasından keçir. Və sonda da belə bir ifadə var ki, əgər deyir, eyni bir yerdə otursan və heç bir aktivlik göstərməsən, onda günəş tutulmasının, yəni müəyyən bir qism tutulmasını, nipulma zətmiyi, yəni tam yox. 2 ildə bir dəfə görmək, müşahidə etmək mümkündür. Bütövlükdə tutulmanı isə, yəni tamamən günəş tutulmasını yüz illərlə gözləmək olar. Gəlin indi suallarla tanış olaq. Birinci sualda deyir ki,
Какого утверждения нет в тексте, yani metinde hansı fikir yoktur. A variantında deyir ki, полного затмения можно прождать сотни лет. Bu ile bizde en ahırıncı cümlemiz idi. B variantında древние китайские художники изображали солнечное затмение образно. Bu sonuncu abzasta geçirdi. C variantında deyir ki, солнечное затмение возможно только в новолуние, когда сторона Луны не освещена. Yani bir güneş tutulmasını yalnız təzə ay çıxanda görmək olar. Nə vaxt ki, ayın o biri tərəfi hələ işıqlanmayıb. Belə bir fikir mətndə keçmirdi, yox idi. Ona görə burada C variantını götürəcəyik. D variantı da məsələn keçir. Polnaya son içində zat mini eto için redko i dramatiçne. Baxın burada keçirdi bu. Ve E variantında da когда тень земли падает на луну, она исчезает с небосклона. Bu da keçirdi. Baxın. Ama C variantı mətndə yox idi. Deməli burada cevabımız olacaq C. İkinci sualda bir что такое затмение, yani ümumiyyətlə bu tutulma mənası nədir? Ve burada da düzgün cevabımız V olacak. Yani bu Güneşin ve Ayın müvəqqəti olarak göydən itməsi, yoxa çıxmasıdır. Üçüncü de дополните предложение cümləni tamamlayın. Тень земли падает на Луну. Biz o cümləyə baxdıq. Yani исчезает с неба склона. Bu da D variantındadır. Deməli, üçünün düzgün cevabı D variantı olacaq. Dördüncü de почему случается затмение? Baxaq görək. Bakın burada geçiyorum. Затмение случается потому что небесные тела постоянно меняют местоположение. Ve Y variantında geçir bu cümle. Deməli, dördün düzgün cevabı Y variantıdır. Beşinci suala baxaq. Что происходит, когда исчезает солнце? Yani güneş yoxa çıxanda nə baş verir? Небосвод темнеет и на небе видны звезды. Göy qaralır və baxın, когда солнце исчезает, небосвод темнеет и на небе видны звезды. Bu bizim dinləmə mətnimizin sualları və cavabları idi. Gəlin indi kafalı tipli test tapşırıqlarına geçək. Baxırıq 6-cı sualı. S kakim slovom nelzə seçitət slovo simpatiya? Simpatiya bildiyimiz kimi rəğbət, meyil bu formadadır. Sözlərə baxaq uşaqlar. Zritilnaya. Baxın burada bir zritilski var. Bir zritilni. Bu arasında paronimlər. Zritilski bu tamaşaçı ilə bağlıdır. Zritilni isə zrini sözündəndir, baxmaq sözündəndir. Yəni əslində simpatiya sözü bu ilə uzlaşmır. Məsələn, ogromnaya simpatiya çox böyük bir simpatiya, narodnaya xalq simpatiyası ola bilər, siyobşiyə, ümumi və zritilskaya tamaşaçı rəğbəti. Amma A variantı bu sözlə uzlaşmır. Burada düzgün cavab kimi A-nı götürəcəyik. 7-ci sualda nöqtələrin yerində bırakılmış antonimleri, yani bu sözlerin antonimlerini koyacağız. Bagat bildiğiniz gibi zengin demektir. Demek burada kasıp vereceğiz. Bagat ya uçun bitin. Prozaik ya payet. Prozaik proza sözünden götürülüp yani nesir anlamında gelir. Payetteki şairdir. Demek burada bu formada düzgün cevabımız D variantı olacak. Bakırıq 8-ci suala. V kakom prilajı yenginize upotrebit slovo apazdal? Yani hansı cümlədə apazdal feilini qoya bilmərik? Bildiğiniz kimi feillərimiz para şəklində olur. Buna vidovaya para deyirlər. Nesavršonnyy vid, vidosavršonnyy vid. Burada hansısa bir variantda nesavršonnyy vid istifadə etmiş olacaq. Yani apazdat yox, apazdaval. A variantında вечером он опоздал на встречу, gecikti. Burada koyabiliriz. Вчера, bakın burada bir defa baş verir situasiya. Вчера артист опоздал. Dünənki artist gecikti. Bugün mənim qardaşım işə gecikti, опоздал. Mən mühazirəyə 10 dəqiqə gecikdim, опоздал. Y variantında burada часто sözü işlənib. Часто nə deməkdir? Devamlı. Əgər biz hər hansı hərəkəti devamlı olaraq yerinə yetiririksə, orada fiil olaraq
Mesela şu an verilen fiilinden istifade edecek. Ona göre de ki variantında olacak etot student just apazdal zanneti. Yani burada apazdal fiilini koyabilmelik. 8'de düzgün cevabımız Y variantı. 9'a bakır uşağlar. Kaka para frezala gizmok ni yuleyse antonimum. Hansı variantta bu paralar antonim değiller. A variantında kaplav mori deryada bir damla demektir. Yani az manasında prut prudi çok demektir. Demek bunlar antonimdir. B variantında zeti bevruki özne ele alma, zavali utkaşu. Bu biraz alemi katmak manasında gelir ve bunlar birbirinin antonimi değiller. Düzgün cevap kimi V'ni götürürük. Bunlara da bir bakak sadece. S'de bu izinle ve yitsen istoyup yani bir kahveye değmez manasını verir. Sınin yet. Bunu harfi tercüme etsek olacak kıymeti yoktur. Ama bu o anlamda işlenir ki o kadar kıymetlidir ki kıymet koyabilmirik. Bunlar da birbirinin antonimidir. D variantında vaspreanu duhum. Bu ruhlanmak manasında olur. Balisis golru bu da dil koruma. Bunlar da antonimdiler. Y variantında rukoy padat yakında. Zatridi vidzimil bu da uzakta demektir. Bunlar da antonimdiler. Hamsını bir inceledik ve gördüğünüz gibi V variantındaki frazoloji birleşmeler birbirinin antonimi değil. Bakırıq 10. suala. Mesotoçik statin ujnı çizmisinde düzgün olan sayıları nöqtelerin yerine koyun. Bildiğiniz gibi adin rəqəmi, bir rəqəmi hem roda hem de çisloya göre değişir. Ve mužskoy rodun isimlerinden adin, jenski rodundan adna, sredni rodundan adno kimi istifade olunur. Bismuda sredni rod olduğu için adno götürecek. Adno Y'de de var, D'de de var. D'de de var. Dəqiqləşdirmək üçün ikinci sözə baxırıq. Və iki rəqəmi də, əgər jenski rodun ismiyle işlənirsə, ziviyəm. Mužskoy və sredni rodun ismiyle işlənirsə, dva formasında olacak. Burada da ruçka jenski rodun ismi olduğu için dvi götürecek. Demek düzgün cevabımız olacak Y variantı. Keçirik mətnə. Gəlin əvvəlcə mətni bir oxuyaq və onu qısa tərcüməsiyle tanış olaq. Человек, назаря своей истории, соорудил несколько необычных по тем временам построек и высокомерно назвал их семью чудесами света или человечества. İnsan böyle bir köz tarixinin başlangıcında o vaxtlar üçün yani bir neçə qeyri-adi tikililer yarattı ve tekabürle onları dünyanın veya insanlığının yetti mücizesi adlandırdı. Şli godi, adno za drugim ruşilis rukatvorne çözisa, vakruk buysvola velikaya i bislavesna priroda. Ana malçala i ne mogla saopşit, тщеславному человеку, что чудес, созданных ею, не семь и не семьдесят семь, а в сотни, в тысячи раз больше. Природа словно ожидала, когда он сам обо всем догадается. İller geçirdi. Birbirinin ardı ile hemen bu elle yaratılmış mucizeler dağılırdılar. Etrafta ise kudretli ve sözsüz olan, yani danışmayan tabiat özünden çıxırdı, coşurdu. O susurdu və lovğa şöhrətpərəst insana deyə bilmirdi ki, onun tərəfindən yaradılmış möcüzələr nə 7, nə 77-dir, yüzlərlə, minlərlə dəfə çoxdur. Sanki deyir, təbiət gözləyirdir ki, insan nə vaxt özü bu haqda, yəni hər şey haqqında yani bütün bunları anlayacak. И человек счастье это понял. Что такое, например, египетские пирамиды по сравнению с дворцами, возводимыми африканскими термитами? Высота пирамиды Хеопса 84 раза больше роста человека, а вертикальные размеры термитников превышают длину тела их обитателей в 600 с лишним раз. То есть эти сооружения по меньшей мере чудеснее единственного сохранившегося до наших дней человеческого чуда. Ve de nihayet hoşbeylikten insan bunu başa düştü. Ve burada mügayese edir. Deyir ki, Misir piramidaları ile Afrika termitlerinin yarattığı qəsrlərin mügayesesine bakaq yani.
Hiops piramidasının hündürlüğü 84 defa insan boyundan hündürdür. Ama mesela bu termitlerin kurduğu o yuvaları, yarattığı o qəsrləri götürsək, həmin o termitlərin uzunluğundan 600 dəfə çoxdur. Yəni bu yaradılmış daha möcüzəlidir. Bu yaradılanlar daha möcüzəlidir. Yəni termitlərin yaratdığı bu qəsrlər nəinki bizim günlərə qədər qorunub saxlanmış yeganə insan möcüzəsindən. Na Земле обитает, можно сказать, 1,5 миллиона видов животных и 0,5 миллиона видов растений. И каждый вид по-своему чудесен, удивителен, потрясающий, фантастичен, поразителен. Dünyada 1,5 milyona qədər heyvan növü və yarım milyona qədər bitki növü var. Ve bunlardan her biri çok mucizeli, heyretamiz, fevkalade, edici, fantastiktirler. Yani bir bunları sayabilir. Bu bizim metnin kısa tercümesiydi. Gelin indi suallarla tanış olaq. 11'de vızvenne в тексте слова можно заменить. Ve vızvenne de nedir? Tşıslavne. Tşıslavne uşaqlar, yani özünden razı, lovğa, şöhretpərəst mənasını verir. Buradaki sözler dobry, xeyirxahdır, zloy, acıqlıdır, veliki, qüdrətlidir, skromnaya da təvazökar mənasını verir. Gordy sözü gururlu, vüqarlıdır, ama o biri sözlerle müqayisədə həddindən çox aslında gurur, bu da elə Tşıslavnisi gətirib çıxarır. Yani bu sözler bu variantlar arasında düzgün variant kimi böyle götürə bilərik. 12'ye baxırıq. Metne göre bu cümleni tamamlayırıq. Çayık sağlıcıl несколько необычных построек и назвал их монументами человечества. Aslında burada bu dünyanın yetti möcüzesi, dünyanın veyahut insanlığın yetti möcüzesi adı altında geçir. Ama bunlar hamısı nedir? Abidelerdir. Monumenttaki hele, yani onun kısa forması kimi bunu verebilirik. Yani insanlığın abideleri kimi adlandırdı. O biriler uygun gelmiş. Çünkü со временем разрушил их, onu insan dağıtmadı. Tabiat zamanla dağıldı. Ve bu sarujeniler grandiozniydi. Ama biz bayağı sübut elədik ki, təbiətin yaratdıqları daha əzəmətlidirlər. Ona göre bu variantları D ile Y ise ümumiyyətlə uygun gelmir. Yani ona göre burada S variantını düzgün cevap kimi götürürük. 13'e bakırıq. Na какой вопрос нет ответа в тексте? Мәтində hansı suala cevap yoktur? Чего ожидала природа? O burada keçirdi. Словно ожидала, когда он сам обо всем догадается. İkinci sual, сколько видов животных обитает на Земле? O da burada geçirdi, 1,5 milyona. Сколько чудес создала природа? Bakın, bu suala dəqiq cevap yoktur. Sadece olarak burada deyir ki, не 7, не 70, а в сотни, в тысячи раз больше. Bunun ne kadar olduğunun cevabı metinde yoktur. Mesela burada Хеопс пирамидасының hündürlüğünü vermişti 84 dəfə. Как назвал человек свои сооружения? Bunun da cevabı metinde var. Deməli 13'te düzgün cevabı C variantı olarak götürəcəyik. 14'e baxırıq. Дополните предложение. Природа молчала и словно ожидала. Təbiət susurdu ve sanki gözlüyordu. Когда человек поймет все. Burada da C variantıdır. Düzgün cevabımız. 15'e baxırıq. Bu istilovat sözünü hansı sözlə əvəz etmək olar? Bu istilovat hirslənmək, qəzəblənməkdir. Radovatsa sevinmək, malçət susmaq, pıçinitsa tabi olmaq, zlaranstvovat. Bu da elə bilin ki, başqasının fəlakətinə sevinmək, yəni bu anlamda gedir. Zlitsa isə hirslənməkdir. Deməli, burada da düzgün cavab kimi Y variantını götürəcəyik. İndi sizinlə ikinci mətnə baxaq. Əvvəlcə mətnlə tanış olaq, qısa tərcüməsinə baxaq, ondan sonra sualların izahına keçək.
Матрешка – это деревянная кукла, похожая на Ваньку-стальку. Изображает она русскую крестьянскую девушку. Внутрь матрешки вкладывают несколько меньших матрешек по росту. Demeli matryoşka bu tahta gelinciktir. Vanka vstaynkaya okşayan bir gelincik. Böyle bir oyuncak da var. İzображает o Rus kentli kızını tasvir edir, tecessüm edir. Yani ona benzeyir. Bunu matryoşkanın içine bir neçe daha küçük, boyuna göre küçük matryoşkalar koyurlar. Olur yani içinde. Матрешка в шале алого света стояла на письменном столе. Она была густо покрыта лаком и блестела, как стеклянная. В ней было скрыто еще пять матрешек в разноцветных шалях. Зеленый, желтый, синий, фиолетовый. И, наконец, самая маленькая матрешка величиной с наперсток в шале из сусального золота. Renkli şalda olan matrioşka yazı masasının üstünde dayanmıştı. O katı lak ile örtülmüştü ve parıldayırdı şüşe gibi. Onun içinde daha beş matryoşka, muhtelif şallarda olan matryoşkalar var idi. Yaşıl, sarı, göy, benövşeyi ve nihayet en küçük balaca matryoşka uymak boyda zergelemli kızıla bürünmüş. Вернее, кызылы шалда. Деревенский мастер наградил матрешек русской красотой, соваленными бровями и редеющими, как уголь, румянцем. Синие глаза он прикрыл длинными ресницами. Демали, кент устасы матрешкалары наградить, yani бахш etti onlara. Rus güzelliği бахш etti. Kalemkaşlar ve redeющие, bu kızarmak manasındadır. Yani kömür yananda çok galiba bir kızartı olur. Yani kömür kimi kızartılı, al yanakla, Rumyanets'te allık demektir. Göy gözlerini o uzun kipriklerle örttü. Bu metnin kısa tercümesi iyiydi. Gelin de suallara bakalım. 16'da Какое утверждение верное? Hansı fikir düzgündür? A variantında matryoşka da stiklanmaya kukla. Bu yanlıştır. Şişe gelincik değil. O matryoşka zilyonlu glaza, у них синие глаза, göğü gözler var. Внутри главной матрешки, обычно еще две матрешки, yani der içinde iki matrешка var ama biz gördük ki burada bize değildi ki. Пять матрешек. Bakın burada geçiyorum. Sonra мастер наградил матрешку азиатской красотой, русской красотой. Матрешка изображает русскую крестьянскую девушку. Bu düzgün cevaptır. Demek 16'da iyi variantı. 17'ye bakarak наградить sözünü hansı ile əvəz etmek olmaz. Eğer bize нельзя заменить değillerse demeli bu olmaz. Наградить bayağı dediğimiz gibi bəxş etmektir. Присвоить A вариантındaki bu mənimsəməkdir. Yani bu ümumiyyətlə uyğun gəlmir. Əslində elə burada düzgün cavab, yani əvəz edə bilməyən A variantıdır. O biri variantlara da baxaq. Vznaqradit, bu da mükafatlandırmaq, bəxş etmək. Adarit, bu da eyniyle hədiyyə etmək. Asıpıt, bu da səpmək, tökmək, bəzəmək, bənzətmək. Nedilis de o da vermek manasındadır. Yani bu varyantların hamısı hardasa Nigradit'in belə deyik, əvəz edə bilər, sinonim kimi işlənə bilər, ama prisvoil ona uyğun deyil. Yani 17'de A variantını düzgün cevap kimi götürürük. 18'e baxırıq. Kakov tür zeyni tekst hansı fikir yoxdur. U samoj malinki matryoshki şal iz susalnogo zolota, bu keçir metinde. Matryoshka izobrazhayet ruskuyu krestyanskuyu devushku, bu da düzdür. Matryoshka pokhozha na Vaňku-vstaňku, bu fikirde düzdür. U matryoshek şali raznykh svitov, bäli bu da düzdür. E variantında diyor ki Vaňka-vstaňka izobrazhayet ruskuyu krestyanskogo parnya. Bu cevap yanlıştır, çünkü böyle bir fikir yoktu metinde. Metinde Vaňka-vstaňka yalnız
adı bir dəfə keçir. Orada da kuklanın ona bənzətdikləri üçün. Deməli 18-də Y variantı düzgün cavabdır. 19-a baxırıq. Zelenski masivna gradil matryoshku ruskoy krasotoy. Çünki baxın bu cümlə keçir burada. Ruskoy krasotoy. Tamam kimi. Deməli 19-da düzgün cavabımız olacaq A variantı. Baxırıq 20-yə. Na kakoy vapros net atveta v tekste? Hansı suala cavab yoxdur. A variantında deyir ki, Vanka Vstanka kimi təsvir edir? Baxın, o da yoxdur burada. Deməli, burada 20-də düzgün cavabımız, yəni cavab kimi A götürəcək, çünki bu suala cavab yoxdur. Zangze stayala matryoshka na pismennom stole, buna cavab var. Skolko matryoshek bylo skryto? 5, buna da cavab var. Baxın, burada keçir o. Чем наградил мастер матрешек? Буду var. Русской красотой, с овалинами бровями. Бахан Буларамсы var. Ve ахрынчы да да, кого изображает матрешка? О да русскую девушку. Демали бурда А вариантını götürdük. Бахаг инди гэн açık tipli test тапшырыкларына. 21-ci sualda укажите предложение, в котором употреблено слово, отвечающее на вопрос куда. Hansı cümlələrdə kuda sualına cavab verən söz var? Birinci cümlədə naše novo učebnice zavedenie sprava. Sprava sağda deməkdir və bu где sualına cavab verir. İki də sначала мы шли прямо, а потом направо gedirdik düz sonra sağa. Bu kuda sualına cavab verir. Deməli biri 2-dir. Положите это сверху. Xatırlayırsınız, uşaqlar, mən dərslərdə sizə bunu izah etmişəm. Sverhu bizdə kontekstə görə, cümlənin mənasına görə həm где, həm куда, откуда kimi də işlənə bilər. Məsələn, biz burada положите feilini veririksə, bu feil həmişə куда ilə işlənir və burada deyirik ki, bunu yuxarıya qoyun, haraya. Deməli, burada куда sualı olduğu üçün bu cümləni də götürürük. Dördüncüdə sverhu lejala, где lejala. Burada сверху что-то упало, откуда упало. Burada da испортилось только сверху, где. Deməli, куда sualına yalnız ikinci ve üçüncü cümlelerdeki sözler cevap verir. Baxırıq 22-ci suala. Burada deyir ki, hansı sözler одиночный sözüyle uzlaşır? Одиночный bizde paronimdir uşaqlar. Одинокий ve одиночный. Gəlin, mən onu sizlere kitabda göstereyim ki, daha rahat olsun sizin için. Baxın, bu одиночный, bu одинокий. Bunların bir-birindən fərqi nədən ibarətdir? Одинокий, ümumiyyətlə, yalnız qalmış, tənha, nə qohumu, tanış, ümumiyyətlə, yaxınları, ailəsi olmayan, həyatda tək olan, yalnız olan, tənha olan mənasını verir. Və onun işləndiyi sözləri də, baxın, fikir versəniz, görəcəksiniz, çilavik, yəni adinoki o anlamdadır ki, ailəsi yoxdur. Sirata yetim, suşistu, bu da elə hər hansı bir varlıq mənasını verir. Adinokaya jizni ola bilər, praqulka ola bilər. Adinoç nə isə uşaqlar? Burada yalnızlıq deyil, sadəcə olaraq özün nəyəsə tək etmək istəyirsən, heç kimin köməyi olmadan. Yəni, bir nəfər tərəfindən tək həyata keçirilən və yaxud təsadüfi bir hadisə ola bilər, xüsusi bir hadisə ola bilər, bir nəfərlik, məsələn, bir şey ola bilər. Buradakı sözlərə fikir versəniz, görəcəksiniz, məsələn, одиночный боец, bu deməkdir ki, bu döyüşçü tək döyüşə gedib, yəni, nəsə, baxın, bu o anlamdadır. Palot, yəni, одиночный palot tək bu uçuru həyata keçirir. Razvedka, məsələn, kəşfiyyata tək gedir. Katanya belə bir idman növü var, figurlu kanki sürmə. Tək cütlər var orada, təklər var. Burcu olur одиночная Katanya. Kamera, bir nəfərlik kamera. Yəni, bunlar hamısı vıstril, məsələn, ateş, tək bir ateş. Kustik, yəni orada-burada tək-tək kolluqlar. Deməli, одиночный ilə одинокий fərqi budur. Və indi gəlin sözlərə baxaq. Çilavik, sirata, bir də praqulka, baxın, bunlar одинокий aid idi. Bizdən одиночный istəyir. Biri 3 olacaq, bayıt.
Biri 4 olacak mıstril, biri de 6 olacak kamera. Demek düzgün cevaplarımız burada 3, 4, 6. 23. suala bakalım uşaqlar. Ukarisi niye bir netel kavani slova? Yani sözün açılamasını götürecek hansında yanlış açılama veririk. Birinci sözümüz navadniyedir. Navadniyeni su basma demektir. Ve açılaması düzdür uşaqlar. İkinci de bumerang. Bunun da aslında açılaması düzdür. Yani atırsan geriye kaydır, обратно бросившему. Üçüncü de prezentasiya. Prezentasiyada neyse ele bilin ki biz nümayiş edirik. Ama burada sonunda böyle bir forma veriblər ki, öz yaxınlarının ve tanışlarının etrafında. Ama nümayiş bu ümumiyyətlə yani cəmiyyətə biz bunu nümayiş edirik. Prezentasiya daha büyük masşetlerde olur. Ona göre bunun açıklaması yanlıştır. Yani burada üçü götürürük. Sonra dilema. Açıklamada verilir ki çok mürekkep bir sual. Hansının ki cevabını tahmak çok çetindir. Dilema iki mümkün karardan birini seçmek anlamına gelir. Bunun da açıklaması yanlıştır. Beşinci de Rebi koyayım. Bu geçmişten kalan bir hatıra. Bir pamyatınızı saklayırsınız, koruyursunuz. Bunun açıklaması düzdür. Demek burada düzgün cevap kimi 3 ve 4'ü götüreceğiz. Çünkü bunlar Niverna verilip bunların açıklaması. Bakırıq 24'e diyaloga. Вы не могли бы помочь мне? Siz bana kömək edə bilməzsiniz mi? Yani biri götürə bilmərik. İki de постараюсь помочь вам. Hardası düşünə bilərsiniz ki, bu ola bilər. Amma gəlin bir o biri variantlara da baxaq. Baxın, 6'da belə bir sual keçir. Sizə nə ilə kömək edə bilərəm? Yəni, bu tamamen daha uyğundur. Ona göre birinci altını götürürük. Sonra baxaq bu biri cevaplara. Üçdə deyir ki, mənə maarifləndirici saytların adları lazımdır. Ve bunun ardıcı bakın artık burada ikini verebilirik. Çalışarım size kömək edin. Demek diyalogumuz nece olacak? 6, 3 ve 2. Bakırız 25. suala. Uygunluğu tapmak lazımdır. Bunlar atalar sözleridir. Zinyat znanyet tam niyet smelosti. Arada bilik yoktursa orada cesurluk olabilmez. Cesaret olabilmez. İkinci de nujda i golod vyganyayet na holod. Bakın devamı budur. Üçüncü de sapojnik sigda bis sapok. Demeli bir de D, iki de S, üç de Y. Bu 25. sualın düzgün cevabıdır. İzahlarımız bu kadar uşaqlar. Size uğurlar arzulayıram. Ümid edirəm ki, nəticələriniz gözəl olacaq. Növbəti sınavlarda görüşənə qədər sağ olun.